İsmail rayonunda təsəvvüf tarixinin görkəmli simalarından olan Seyid Yahya Şirvani anılıb. Bununla bağlı keçirilən tədbirdə Seyid Yahya Şirvaninin həyat və yaradıcılığından danışılıb. Dini qurumlarla iş üzrə Dövlət Komitəsi, Türkiyə Cumhuriyyəti Başbakanlıq Tanıtım Fondu, Avrasiya Beynəlxalq Araşdırmalar İnstitutu və digər təşkilatların dəstəyi ilə keçirilən seminarda qeyd olundu ki, Seyid Yahya Şirvani dövrünün görkəmli alim və mütəfəkkiri olub. UNESCO vəfatının 550-ci il dönümü ilə əlaqədar 2013-cü ili Seyid Yahya Şirvani ilə elan edib. İsmaillədəki bugün tədbirimiz Seyid Yahya Şirvani'nin vefatının 550. il dönümü münasebetiyle UNESCO tarafından 2013 yılından ona hasredilmesi dolayısıyla onu tanıtmak hakkında oldu. Seyid Yahya Şirvani bu toprakların yetiştirdiği çok görkemli, büyük bir mütefekkir, sufi, şair, düşünce adamıdır. Qeyd edək ki, seminar çərçivəsində Seyid Yahya Şirvani və təsəvvüf mövzusunda sənət müsabiqəsinin iştirakçılarının əl işlərindən ibarət sərgi təşkil edilib. Sərgidə rəssamların, xəttatların, heykəltaraşların, fotoqrafların və digər sənətkarların işləri nümayiş olundu. Seminar iştirakçıları Şamaxı Cümə Məscidinin tarixinə və bərpadan sonrakı vəziyyətinə həsr olunmuş Əbədi İşığın Abidəsi filmini də seyr etdilər. Samir Göyçaylı, Aygün Səyyafqızı, İsmaillı.